Salam, xoş gördük, hörmətli izləyicilərimiz. Masazır qəsəbəsində gözəl yaşayış kompleksi, çox mərtəbəli yaşayış kompleksində sizlər üçün bax bu cür gözəl mənzil təqdim edirəm. Mənzilimiz Masazır qəsəbəsi əsas prospekt yolun üzərində yerləşən çox yaşayışlı, çox mərtəbəli, 9 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 61 kvadrat, 62 kvadrata yaxın yaşayış sahəsi var. Mənzil bina kupçalı mənzildir. Kim alsa bina kupça adına aformut olunub veriləcək. Hörmətli izləyicilərimiz, notarial qaydada 3 otaqdan ibarətdir. Bu gördüyünüz salon hissəmizdir. Hörmətli izləyicilərimiz, geniş, zövqlü, Euro təmir görürsüz, TV stand qəşəng, asma tavan, spot lampalar, hər bir şərait qurulub evdə. Mənzil Perekopşik tərəfindən təmir olunmayıb, öz sahibi özü üçün təmir eləyib, öz yaşamı üçün nəzərdə tutubdur. Hər bir şərait də qurulub, görürsünüz, hər bir pərdələr, kombi, hətta radiatorlar, TV stand, çil çıraq olsun, pərdə olsun, hər bir şərait var. Bax bu kombi hissəmiz hazır vəziyyətdə. Yataq otağından da balkona çıxış var, salondan da var. Mənzilimiz ümumiyyətlə döşəmədən isitmədir, amma radiator da qoyulub. Kombisi təzə hal-hazırda bina görürsüz, sayğaz, qaz sayğacı qoyulub binalara. Binada hardasa 50%-ə yaxın yaşayış mövcuddur. Bu isə giriş hissəmiz, görürsüz, hörmətli izləyicilərimiz. Giriş hissə buradadır. Girişdə bax bu cür qəşəng mətbəx yaradılıb, gözəl spot lampalarla bir yerdə döşəmə, keramaqranit mərmər və döşəmədən isitmə. Bax bu cür də burada güzgü yaradılıb, giriş hissədə bax bu cür qapımız, kondisioner üçün görürsünüz. Boru elektrik xətləri atılıbdır. Burada sanitar qovşağımız yerləşir. Bax super, gözəl döşəmədən isitməli, aksesuarlar, bahalı aksesuarlar və duş kabin üçün yer ayrılıb, bahalı buludlu asma tavan. Gizli daşın divarın içində gizli rəflər də yığılıb. Bütün aksesuarlar da mövcuddur. Burada görürsünüz bahalı ayna, həm isitməli, bax görürsünüz, işıqlı belə bir ayna moydadır, unitaz, hər bir şərait qurulubdur. Hətta quruducuya qədər qoyulub, duş sistemi də qoyulubdur. Gözəl sanitar qovşaq hissəmiz. Burada isə belə bir uşaq yataq otağı düzəldilib. 62 kvadrata yaxındır, kupçalı binadır. Burada da uşaq yataq otağı ayrılıbdır. Radiator da var, görürsünüz. Divar kağızlarımız da qəşəng, zövqlü formada. Bir ədəd isə böyük yataq otağımız var. Bu yataq otağından da balkona çıxış var. Mərkəzi yolun üzərində yerləşir. Yaxınlıqda mega marketlər, müxtəlif növ yaşayış obyektləri, məktəbə yaxın hissədə yerləşir. Bu da qəşəng təmirli yataq otağımız, böyük yataq otağımız geniş formadadır. Qiymət 96 min manatdan satışa çıxır. Kupçalı binadır, kupçalı mənzildir. Real müştərilərə çox cüzi endirim olunacaq. Bu cür də gözəllik girişə malikdir. Bax belə qəşəng. Yenə xatırladıram, 9 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Masazır qəsəbəsi Əliyev Vahid prospektindədir. 62 kvadrata yaxın sahəsi var. Kupçalı binadır. Qiymət 96 min manatdan start qiymətdir. Real müştərilərə cüzi endirim olunacaq. Buyurun, hörmətli izləyicilərimiz, diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.